إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد رياض الصالحين كتاب 142 bölüm استحباب تشميت العاطس إذا حمد الله تعالى وَكَرَاهَةُ تَشْمِيتِ اِذَا لَمْ يَحْمَدِ اللّٰهَ تَعَالَى وَبَيَنْ اَدَبِ تَشْمِيتِ وَالْعُطَاسِ وَالْتَثَاوُبِ Askıran insan elhamdülillah dediği zaman ona yarhamukallah demeyin müstehab olması, eğer demese, elhamdülillah demese ona yarhamukallah demeyin mekruh olması ve askırma, esneme ve hemçinin teşmitin, yerhamkallah demeyin edebleri hakkında bölüm. 878. hadis. An Ebu Hureyre radıyallahu anhu enne nebiye sallallahu aleyhi ve selleme kal. Hadis Ebu Hureyre radıyallahu anhu'dan gelir. Diyor ki Peygamber sallallahu aleyhi ve sellem böyle buyurdu. İnna Allaha yuhibbul utas. Allah Teala askırmağı sevir. Ve yakra'u tethab, esnemeyi ise hoşlamır. Fe iza atasa ahadukum ve hamida Allah Teala kana hakkan ala kulli muslimin semi'ahu en yaqula lehu yerhamukallah. Sizden biri askırdığı zaman Allah'a hamd ederse onu eşiden her bir Müslümana hak, yani vacip olar ki ona yarhamukallah demesi. Ve emme tethavu fe innema huve mine şeytan. Esnemeye geldikse esnemek şeytanlandır. Fe izâ tethâebe ahadukum fel yaruddehu mestata'a. Yani sizden biri esnediği zaman bacardığı kadar onu geri kaytarsın. Esnemeyini geri kaytarsın, saklasın. فَإِنَّ أَحَدَكُمْ اِذَا تَثَابَ ضَحِكَ مِنْهُ şeytan. Çünkü sizden biri esnediği zaman şeytan ona güler. Müellif rahimeullah bu bölüme de bir neçe hadisi delil olarak getirmiştir. Demeli bölüm açarak buyurur ki, yani askıran insan elhamdülillah dediği zaman ona yarhamkallah demek ve hemçinin kim demese ona dememek. Yani kim askırdığı zaman elhamdülillah demese yani ona yarhamkallah demeyi mehru olması. Ve burada müstehab olarak Nevrahimullah zikredir. İnşallah bu barada gelecektir hadiste. Haktır, yani vacibdir. Onu işten her bir insana vacibdir ki yarhamkallah desin. Yani hadisin de zahiri vacibliği bildirir. Hemçinin gelir ki kardeşi veya yoldaşı ona yarhamkallah desin. Emir formasında gelen rivayetler de vardır. Feiza atasa ahaduk fehamidallah feşemmitu vel emru lil vucub. Demek sizden bir askırıp elhamdülillah derse, askırdığı zaman elhamdülillah derse ona teşmit edin. Yani teşmit edin ne demektir? Yani yarhamkallah deyin. Ve bu da emir vacibliğe delalet edir. Ve Peygamber sallallahu aleyhi ve sellem bunu bu qeyddən getirir ki kim elhamdülillah deyerse, askırdığı zaman elhamdülillah deyerse, eğer demezse inşallah bu arada gelecek hadisler gelecektir, ona yarhamukallah deyilmir. Ve Nevevi rahimehullah buna göre deyir ki ona elhamdülillah demeyene yarhamukallah demeyin beğenilmemesi. Çünkü Peygamber sallallahu aleyhi ve sellem askıran insan elhamdülillah deyerse ona yarhamukallah, Allah sana rahmetsin demeyi emretmiştir. Yani meseleni eksine çevirdiğimiz zaman mefhumul muhalefe eks mana böyle olur ki eğer bir insan elhamdülillah demezse ona yarhamukallah demeyin. Lakin bir insanın mesela adetindendir ki o elhamdülillah diyen insandır. Lakin başka birisi uzakta olduğuna göre onu eşitmeyip
səs-küydən eşitməyib, insanların danışığından. Yəni buna yarhamukallah deyilirmi? Yəni bilirsən ki bu insan asqırdığı zaman elhamdülillah deyən birisidir. Amma sən onun elhamdülillah deməsini eşitmədin. Yəni buna yarhamukallah deyilirmi? Cavab da belədir ki, xeyr. Çünki hədisdə bu qeydlə gəlir ki, eşidən elhamdülillah dediyini eşidərsə, eşidən yarhamukallah deməlidir. Və əgər sən uzaqdasan, amma sənin yanında olanlar eşidərək ona yarhamukallah deyirlər, amma sən deməlisənmi? Yəni burada da həmçinin o qeydə qayıtsaq, təşmit edilmir, yarhamukallah deyilmir. Çünki yarhamukallah demək eşitməklə bağlıdır. Deməli bu hədisdə keçir ki, Allah Teala yəni insanı asqırdığı zaman onu sevir və əsnəməyi isə xoşlamır. Sizdən bir asqırdığı zaman Allah həmd edərsə və onu işdən hər bir müsəlmana haqq olar ki, üzərinə vacib olar ki, ona yarhamukallah deməsi. Əsnəməyə gəldikdə isə əsnəmək şeytandandır. Sizdən bir əsnədiyi zaman onu əsnəməsini bacardığı qədər boğsun, geri qaytarsın. Çünki sizdən bir əsnədiyi zaman şeytan ona gülər. Və burada keçən Allah Teala yəni asqırmağı xoşlayır, yəni bunu sevir. Yəni bunun hikmətində gətirirlər. Çünki insanın asqırması onun fəallığının, canlanmasının, sağlamlığının ünvanı sayılır. Amma nə qədər ki, çox təkrarlanmırsa asqırmaq, çox üçdən artıq, artıq üç dəfə olarsa bu onun zökəm olmasına, xəstə olmasına dəlalət edir. İnşallah bu barədə gələcəkdir. Yəni adi bir halda insanın adi bir halda, yəni xəstə deyil, sağlam bir vaxtında insanın asqırması onun sağlamlığının kamilliyinə dəlalət edir. Çünki əsl odur ki, yəni xəstə insan əgər zökəm deyilsə, yəni qrip deyilsə, asqırmır. Yəni xəstə insan adətən asqırmır əgər qrip deyilsə. Və buna görə də xəstə insan asqırdığı zaman insanlar onun asqırmasına sevinirlər. Ki, yəni artıq sağalmağa doğru gedir. Və həmçinin insan asqırdığı zaman ondan yəni əziyyət verici şeylərin çıxması da vardır və beynində olan zərərli buxarların çıxması. Və yəqra'u təfəub limədir. Həmçinin keçir ki, Allah-u Teala əsnəməyi xoşlamır. Nə üçün? Çünki əsnəmək insanın boşalması, tənbəlliyi, ağırlaşması deməkdir. Və belə bir halda bəyənilmir. Və insan hər dəfə bir məclisə oturduğu zaman, xüsusən də elm məclisinə və tez-tez əsniyərsə, bu yaxşı hal deyildir. İnsanlar da bunu xoşlamır. Çünki əsnəmək insana yuxu gətirir. Yəni, insan yuxu gəldiyi zaman əsnəyir. Demək, elm məclisinə oturduğu zaman, xüsusən də məğrib işarəsi və insanın çox əsnəməsi də yəni bunun bir növ başqalarına da keçməsinə səbəb olur. Çünki nəfslərdə bir növ cazibəlik var və görürsən ki, yəni birisi çox əsnədiyi zaman yəni artıq başqasına da keçir və şeytan deməli orada iştirak edir. Çünki əsnəmək şeytandandır. Allah Teala onu xoşlamır. Və hətta bəzən birisi əsniyirsən, onu görməsən də başqası da, yəni insan özü də əsnəməyə başlayır. Bu da müşahidə olunan bir işdir. Və bu da ətrafdakıların da zəifliyinə, tənbəlliyinə gətirib çıxardır. Və buna görə bəzi hilə sahiblərindən rəvayət olunur ki,
Onlar yani bir eve girerek oğurlamak istedikleri zaman, oğurluk etmek istedikleri zaman, eğer orada keşikçi olarsa, onlar öğretilmiş bir meymunu getirirler ve o meymun o keşikçinin yanında esnemeye başlayır. Karşısında esniyor. Ne hasıl olur? Artık o keşikçi de yatır. Yani bunun sebebiyle yatmasına sebep olur. Sonra fırsat yaranır. Onlar da eve girerek oğurluk edirler. Demek burada keşik sizden bir askırdığı zaman Allah hem de derse, hem de derse bu qeyd gelir. Ve onu işten her bir Müslümana üzerinde haktır ki ona yarhamk Allah demesi. Deməli, birinci, burada iki iş keçir. Birincisi, zahiri vacibliyinə dəlalət edir. Və bir çoxları isə bunun müstəhəb, yəni fərzu kifayə olmasını demişler, o görüşdədirlər. Yəni, bir toplumdur, onlardan biri asqırdığı zaman o toplumdan biri ona yarhamka Allah desə, o birilərinin üzərindən düşür. Amma hədisin zahiri isə onu bildirir ki, açıq aydın kana haqqan ala kulli muslimin semya. Onu eşidən hər bir müsəlmanın üzərinə haqq olar, vacib olar ki, ona yarhamka Allah desin. Deməli, daha yaxın olan da elə budur. Yəni, eşidən hər bir kəsə vacibdir ki, yarhamka Allah desin. Ve esnemeye geldikte ise esnemek şeytandandır. Yani nice şeytandandır. Allah Teala buyurur ki innemen necva mine şeytani. Yani gizli danışık şeytandandır. Yani şeytan onu bezir, güzelleştirir. Ve hemçinin burada da esnemek şeytandandır. Olabilsin şeytan ona çağırır. Onu sevir. Olabilsin yani onu insanı tembelleştirir, ağırlaştırır. Çünkü şeytan istemir ki insan yani canlı, faal vəziyyətdə olsun. İstəyir ki insan süslü olsun, tembel olsun, itaate karşı tembel olsun, kədərlənsin. Ve buna göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Er-ru'ya minallah, yaxşı yuxu Allah'tandır. Yaxşı yuxu Allah'tan, vel-hulmu minəşşeytan, pis yuxu isə şeytandandır. Ne üçün? İnsanı kədərləndirmək istəyir. Və həmçinin gizli danışıq da şeytandandır, deyə Allah-u Teala buyurur. Yəhzunəlləzina əmən, iman gətirənləri kədərləndirmək istəyir. Yəni şeytan istəyir ki, insan kədərli olsun, tənbəl olsun, ağır olsun. Ona görə insan bu işləri özündən dəf etməli, uzaqlaşdırmalıdır. Şeytandan Allaha sığınmalıdır. Ve həmçinin dünyanın dünyavi işlerde de dünyavi yükleri taşımakta da Allah'tan yardım istemeli ve həmçinin Allah Teala'nın emirlerini yerine getirmek için de səbir ve namazla da Allah'tan yardım istemelidir. Çünkü insan meşakkatte yaranmıştır. Ve Allah Teala'nın mükellef ettiği işleri hayata geçirmek için yardım istemeliyik. Ve sizden biri esnediği zaman onu geri qaytarsın bacardığı qədər, yani askırmağın əksi olarak. Yani insan askırdığı zaman da səsini olduqca yuxarı qaldırmır, səsini aşağı salır ve bu da ədəbdəndir. Lakin tam şekilde askırmağını boğmur ki insan zərər görməsin. Ama esnemeye geldikte insan bacardığı kadar esnemeyi geri kaytarmalıdır. Yani esnememelidir. Ağzını yummalıdır tam şekilde. Ve bazen de gösterirler ki insan alt dodağını dişleyerek saxlayabilir. Esnemek geldiği zaman böyle sıxarsa esnemeyin karşısı alınır. Eğer insan ağzını yuma bilmədisə, onda eliyle ağzını tutmalıdır. Ne üçün? Çünkü hadiste geçti ki şeytan ona gülür.
şeytan ona gülür. Və digər hədisdə də gəlir ki, inşallah gələcək, İdə tətəbə əhabdukum fəlyumsik biyədi alə fihi. Sizdən bir əsnədiyi zaman əli ilə ağzını tutsun. Fə innə şeytana yadxul. Çünki şeytan daxil olur. Yəni şeytan insanın boşluğuna daxil olur və şeytanın daxil olması üçün yer buraxmasın və həmçinin şeytanın gülüş obyektinə çevrilməsin. Yəni insan ağzını açdığı zaman, əsnədiyi zaman şeytan ona gülür və xüsusən də ah elədiyi zaman, əsnəyərək ah elədiyi zaman şeytan ona gülür. Və həmçinin onun boşluğuna daxil olur. Və həmçinin bu insanda tənbəlliyi yaradır. Elə bil ki, təsəvvür elə ki, sənin qarşında düşməndir. Düşmən sənə gülür. Sənin hərəkətlərinə. Elə bil ki, sənə ələ salır. Əlbəttə ki, bu heç vaxt yaxşı olmaz. Və ona görə insan səbr etməli, dözməlidir ki, düşməni ona gülməsin. Ona görə bəzən insan hər hansı bir müsibətə düşür və bir çox insanlar müsibətə düşdüyü zaman özündən çıxır, səbr edə bilmir. Amma insanlardan da ellər vardır ki, dözür. Elə bil ki, ona heç nə olmuyub. Nəyə görə? Düşmənlər ona sevinməsin deyə, düşmənlər gülməsin deyə. Yəni, Allahın rizasını da gözləmir. Yəni, belə insanlar, amma əksinə insan səbri Allahın rizası üçün olmalıdır. Başqa məqsədlər üçün yox. Bu hədisin faydalarını götürək. Bu hədisin faydalarından Allah subhanahu wa ta'ala yuhibbul utasa və yəkrav təthəv. Allah ta'ala əsnəməyi xoşlamır, asqırmağı sevir. İthbətu sıfətil məhəbbə lillahi və sıfətil kur və hiyə tünəzzəl mənzilə səir sıfəti və qad mada bəyanu mənhəc sələ fiyhə. Allah-u Teala'nın sevgi sifətinin ispatı və həmçinin kur sifətinin ispatı, yəni xoşlamamaq sifətinin və bu sifətlərin hamısı digər sifətlər necə yönəldilirsə, bu da olduğu kimi qabul edilməli, yozulmamalı, inkar edilməməli, oxşadılma, bənzədilməməli və təhrif edilməməlidir və keyfiyyətinə varılmamalıdır. İstihbab mübadərətül atıs bit təşmid və asqıran insan əlhəmdülillah deyərsə ona dərhal yərhəmukallah deməyin müstəhəb olması. Əl-atısu ləyüşəmmətü illə izə həmidəllah ta'ala. Asqıran insana yərhəmukallah deyilməz əlhəmdülillah demədikcə. Deməli, insan asqırdığı zaman, asqıran insan əlhəmdülillah deməlidir və ona yərhəmukallah deyilməlidir. Əgər o, əlhəmdülillah deməsə, ona yərhəmukallah deyilmir. Ət-təşmiyyətü innəmə yüşrəu limən səmiyə əl-atıs və səmiyə həmdəhu fələv səmiyə mən yüşəmmit qayrəhu və ləm yəsməhu və utasa və lə həmdəhu fələ yüşəmmituhu. Deməli, yərhəmukallah demək kimə aiddir? Asqıran insanın asqırmağını eşidir, onun həmd etməsini eşidir. Ona aiddir ki, eşidənə aiddir ki, ona yərhəmukallah desin. Əgər başqasının yərhəmukallah deməsini eşitsə belə, amma özü isə o insanın asqırmasını, əlhəmdülillah deməsini eşitməyibsə, yenə də ona yərhəmukallah demir. Kullu mən səmiəhu ləzimehu ən yüşəmmitəhu və lidəlikə fəhüvə fardu aynin. Yəni, onu eşidən hər bir kəsə vacib olur ki, ona yərhəmukallah desin və bu da farzu ayindir, yəni hər bir kəsə vacibdir. Və həmçinin faydalardan əşşeytanu yətəsallatu alə bəni ədəmə fit təthəubi və dəlikə liyuxmilu fi ibadətihim və lə yənşatu. Şeytan əsnəməkdə insan övladına musallat olur, yəni əsnəmək səbəbi ilə Adəm övladına hakim olur, musallat olur və bu da ona görədir ki, onları ibadətə qarşı tənbəlləşdirmək üçün, onlar fəal olmasınlar deyə. Kullu təthəub minəşşeytan və ləbuddə limən həllələhu qadmuhu
قادر استطاعته. Esnemek şeytandandır. Ve her bir insan eğer ona gücü çatarsa gerek onu boğsun. Gücü çatan insan onu boğsun. Eşşeytanu yuqi'u İbni Adem fi fi'lin yenkusu min kadri av yekillu fi ibad av yenşeğilu anha fe yesharu minhu ve yadhaku minhu. Şeytan Adem evladını onu nakisleştirecek, onun değerini aşağılayacak bir işe düşürür. Veyahut da ibadette tembelleştirir, ibadetten yayındırır, sonra onu meshereye koyarak gülür. Beyan enne şeytan yadhaku mimmen yestehvidu aleyhi ve hemşinin faydalardan biri de odur ki, şeytan hakim olduğu kimseye güler. Yani kime musallat olarsa, kimin üzerine hakim olarsa ona güler, yani onu ele salar. Hele ki bundaki ayetlere inşallah suallar varsa suallara geçirik. Sual verildi ki, kadın enli şalvarda namaz kıla bilər evdə. Yəni, yaxşı olar ki, enli paltar olsun, əba olsun. Şalvar əba olsun. Sual verilir ki, yerdən bir tay qızıl sırğa tapmışam. Onu da tapılan pul kimi elan verdikdən sonra sahibi çıxana qədər bir il saxlanılmalıdır. Bəli. Qızıldır. Qızıl da qiymətli əşya olduğu üçün elan olunmalı bir il ərzində və bir il sahibi gözlənilməlidir. Sual verilir ki, hansısa zikir varmı ki, onu edəndə mənə çox savab yazılsın? Bəli, zikirlər demək olar çox, onun savabı da çoxdur. Ən əsas, Lə ilahə illallah, Subhanallah və elhamdülillah və Lə ilahə illallah və Allahu Akbar zikri savablıdır. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Allaha sevimli olan iki kəlmə vardır. O, dildə yüngül və tərəzidə ağırdır. Subhanallah və bihamdihi, Subhanallahil azim. Subhanallah və bihamdihi, Subhanallahil azim. Sual verilir ki, əsr namazına 5-10 dəqiqə qalmış qılmaq olar. Qılmaq imkan tapa bilməyəndə, yolda olanda məsələn, əsr namazı, əsr namazı girməmiş qılma səfərdə ancaq ola bilər ki, əsr namazı girməmiş qılınsa. Amma insan evindəykən olmaz, vaxtında qılınmalı. Yəni, vaxtı girəndən sonra qılınmalıdır. Yəni, vaxtı girəndən sonra 15 dəqiqə, yarım saat, 1 saat da qılınsa olur. Amma vaxt girməmiş qılınsa sayılmır. Sual verilir ki, Kəbənin nazik ayaqlı biri Həbəşi dağıdacaq, onun bəzəyini uğurlayacaq. Bu hədis səhihdir. Bəli, səhihdir, qiyamət əlamətlərindəndir. Yəni, əyri ayaqlı gəlir, əyri ayaqlı birisi Kəbəni dağıdacaqdır, daşlarını bir-bir sökəcəkdir. Yəni, bu da o vaxt olacaq ki, o vaxt olacaqdır ki, artıq Kəbənin müsəlmanların gözündə bir dəyəri qalmayacaqdır. Nə qədər ki, dəyəri var, qorunur. O, qiyamətə yaxın artıq. Dəyəri qalmadığı zaman o Həbəşi gələrək daşını bir-bir sökəcəkdir. Sual verilir ki, hərdən insana müsəlman olduğu üçün fərəh və sevinç gəlir. Bu, imanın şirinliyidir. Bəli, yəni insan müsəlman olduğu üçün bəli, fəxr etməlidir ki, Allah-u Teala onu seçib, müsəlman edib. Yəni bununla insan Lə ilahə illallah dediyi üçün qürur duya bilər.
Və həmçin belə gələn sevirkən Allah Teala onu hidayət etdiyi üçün sevinməsi də bu da yaxşı əlamətdir. Sual verilir ki, anam uşağın ad günündə bizə qonaq gəlir, amma mən deyirəm ki, mən ad günü keçirmirəm, haramdır, gəlirsən qonaq gəl, əgər gələrsə stol açmaq olarmı qonaq gəlir deyə. Yəni, adi vaxtlar gəldiyi kimi ola bilər, adi vaxtlarda, digər vaxtlarda necə qarşılayırsan, o cür qarşılamağın ola bilər, amma xüsusi ad günü keçirmək kimi əlbəttə ki, olmaz. Sual verilir ki, sıçan gəzən evdə namaz qılmaq olarmı? Bizim evdə sıçan peyda olub, xalçanın üzərindən də gəzir, mən də orada namaz qılıram. Səccadə atım qılım, yoxsa lazım deyil. Yəni, orada açıq aydın bir nəcasət görmürsənsə, qılmaq olur. Sual verilir ki, bir adam deyir, Quran ərəblərin kitabıdır, mən əlini niyə sevməliyəm? Qurandakı keçən sözlər, nağıllardır, mənim inanmağım gəlmir, bu adamın hal nədir? Əgər ona bildiriləndən sonra ki, Quran Allahın kitabıdır, bunu qəbul etməsə, əlbəttə ki, Quranı inkar edən müsəlman olmur. Sual verilir ki, məsələn, mənim evdə 10.000 pulum var və bunu 3 ilə bölmüşəm ki, ehtiyaclarım üçün xərcləyim. Yəni, hər ay xərclənir üstündən 1 il keçəndən sonra zəkata düşsə pul verilməlidir. Bəli, yəni artıq 6.000-i qalıbsa 6.000-in zəkatını çıxartmalısın. Səhər axşam zikirlərindən başqa namazlardan sonra hansı zikirlər etmək vacib? Namazlardan sonra zikirlər ümumiyyətlə vacib deyil, müstəhəbdir. Yəni, təsbihlərin olması, o 3 dəfə Subhanallah, o 3 dəfə Elhamdülillah, o 3 dəfə Allahu Ekber və yüzü ilə ilahi vaxta ilə şirik ilə ləhul mülku və ləhul hamd və hu alə kulli şeyin qadir zikri ilə tamamlamaq və həmçinin ayət-i kürsünü oxunması, İxlas, Fələq, Nəs surələrini bir-bir oxunması. Sual verilir ki, intihar etmək günahdır. Bəs bu qədərdirmi, ya öz seçimidirmi? Yəni, heç bir şey qədərdən kənara çıxmır, amma bu sorumlu qədərdir. Bəli, insan öz seçimi ilə bunu edir. Öz seçimi də qədərdən kənara çıxmır və ona görə, buna görə qiyamət günü cəzalanacaqdır. İnsan özünü necə öldürərsə, o formada ona cəhənnəmdə əzab veriləcək. Əgər zəhər içib öldürübsə, qiyamət günü cəhənnəmdə zəhər içəcək, öləcək, yenə diriləcək, öləcək və bu cür əzab veriləcəkdir. Və yaxud da bıçaqla öldürübsə və yaxud da özünü ataraq öldürübsə. Yəni, bu da onu bildirir ki, yəni, bu sorumlu qədər. Əgər sorumlu qədər olmasaydı, insan hesaba çəkilməzdi. Və bir daha insanın özündən asılı olmalı yıxılması, özündən asılı olmalı ölməsinə görə, buna görə bir şey yoxdur, amma insan özünü intihar etməsi isə böyük günahlardandır. Sual verilir ki, 3 rəkətli vitir namazı necə qılmaq olar başlasalardır? Yəni, 3 rəkətli vitir ya bir salamla, bir təşəhhüdlə qılınır, bir salam, bir təşəhhüdlə qılınır. Və yaxud da 2 rükət qılırsan, təşəhhüd oxuyursan, salam verirsən, sonra qalxaraq 1 rükət qılıb, yenə təşəhhüd oxuyur, salam verirsən. Sual verilir ki, sünnət oruc tutub diş çəkdirmək, yondurmaq olar mı? Olar. İndi cihazlar var ki, yəni insan çəkdirdiyi zamanda boğazından içəri içinə keçmir. Hətta ağız suyunu belə çəkib dartır o baxımdan. Əgər boğazdan içəri bir şey getməyəcəksə, olar.
Sual verilir ki, bu rafiziler sizin derslerinizi montaj edip kısa kısa koyarak ele edirler ki, güya siz yalancısız, belirlerin videosunu görende istəyirəm lənət edim olar mı? Yəni ümumən bir də təhliyə zalimlara olur. Ama belə də ki, necə deyərlər, it hürər karvan keçər. Yəni belələri olmalıdır. Yəni hətta Peyğəmbərə sallallahu aleyhi ve selləmə dil uzadıblar. Hətta Allaha dil uzadıblar. Yəni Allah Taala'nın əlləri bağlıdır. Allaha evlad mənsub ediblər, Allaha yoldaş mənsub ediblər. Yəni insan kimdir ki onun haqqında yəni deyilməsin, belə şeylər edilməsin. Ona görə belələrə məhəl qoyulmur. Yəni insan bilməlidir ki, faydalı olan qalacaqdır, başqa boş şeylər hamısı yoxa çıxacaqdır. Necə ki Allah Taala buyurur: "Fəmmə zəbədu fəyəzhəbu cüfəə." Köpük yoxa çıxacaqdır. "Vəmmə mən yənfəun nəsə fəyənkutu fil ard." Və insanlara fayda verən isə yerdə qalacaqdır. Və İbnül Qayyim rahimehullah yeri gəlmişkən o heyvanlar haqqında danışır və onların belə oxşadılmasını, onlarda olan vəsfləri gətirir və çox belə maraqlı bənzətmələr gətirir. Və orada gətirir ki, yəni bal arısı haqqında, yəni arı haqqında, həmçinin arı quşu haqqında gətirir. Deyir, arılar və görsən ən təmiz şeyləri yer və həmçinin verdiyi də ancaq faydadır. Yəni bal ifraz edirlər. Amma o cür faydalı, yəni heyvanı yeyən nədir? Arı quşudur. Hansı ki o arı quşu yəni faydasız bir heyvandır. Yəni bir faydası yoxdur. Və İbn-i Qayyim rahimehullah da yəni Allahın yoluna çağıran insanları da yəni arıya bənzədir. Və həmçinin onların düşmənlərini də o arı quşuna. Yəni onlar həmişə faydasız bir kimsələr olublar. Yəni kim ki Allahın yoluna insanlar Allaha çağırır. Görsən elə insanların xoşlarına gəlmir. Yəni istəyirlər ki insanları seyidlərə, əfəndilərə, şeyxlərə bağlamaq, onlara müraciət etsinlər, onlara yönəlsinlər, onlara ibadət etsinlər. Və açıq-aydın deyiləndə ki, insan Allahdan istəməlidir, Allaha bağlanmalıdır, Rəbbini sevməlidir və ona ümid bəsləməlidir, ondan qorxmalıdır. Və ellər isə ancaq seyidlərdən, ağalardan danışır ki, ancaq insanlar məxluqa bağlansınlar. Yəni özləri kimi insanları da bütpərəst, müşrik etməyə çalışırlar. Sual verilir ki, sütrənin hündürlüyü nə qədər, ölçülər nə qədər olmalıdır ki, onu yerləşdirməyin xüsusi qaydası var mı? Yəni əsas odur ki, hündürlüyü təqribən bir dirsək hündürlüyündə olmalıdır. Eni şərt deyil, nazik də olsa olar. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm üçün nizə gəzdirilirdi. Namaz qılanda çöldə nizə bastırılır. Nizə də nazikdir, yəni enli deyil. Nazik bir şey bastırıla bilər. Əsas odur hündürlüyü orada gəlir ki, dəvənin yəhərinin hündürlüyü qədər. O da təqribən bir dirsək hündürlüyündə edir. Və həmçinin sutra məsələsində bir məsələ də var ki, yəni sutra aşağıdan başlamalıdır. Sutra aşağıdan başlamalıdır, sutra olsun. Məsələn, ola bilər pərdə var, pərdə yuxarıdan sallanıb, amma yerə dəymir. Və yerə dəymirsə, 5 santıq alıbsa, sutra sayılmır. Yerə dəysə, ola bilər. Ona görə, yəni aşağıdan olmalıdır sutra, yerə. Yerindən təması olmalıdır ki, sutra sayılsın. Və həmçinin kravatın da ayaqları, yəni sutra ola bilər. Yəni onun boşluğuna tərəf yox, ayaqlarına tərəf qılınmalıdır namaz qılınanda.
Sual verilir ki 3 ve 4. rükatlı namazlarda 2. rükatları şehadətə kimi oxuyub axıra kimi oxumadan 3. rükatı keçmək olar mı? Yəni yaxşı olar ki ən azı salavat da şehadətdən sonra Peyğəmbər sallallahu aleyhi ve sellemə salavat da oxunsun. Sual verilir ki, gecə namazlarından danışar, neçə rükət olur, necə qılınır? Gecə namazları 11 rükətə qədərdir, 2-2 qılınır. Yəni, Peyğəmbər s.ə.v. buyurur, 2-2 qılınır. Yəni, sübhü yaxınlaşarsa, əzan yaxınlaşarsa, axırda yəni, insan tək qılmalı, tək rükəti qılmalıdır. Ya bir və yaxud da 3 rükəti qılmalıdır. Deməli, gecə namazları çoxu 11 rükətdir, azı isə 1-dir. 1-də qala bilərsən, 3-də qala bilərsən, 5-də qala bilərsən, 7, 9, 11-ə kimi. Sual verilir ki, cənabət qusulu aldıqdan sonra dəstəmaz almada namaz qılmaq olar mı? Bəli, olar. Sual verilir ki, axşam namazından sonra yerindən tərpənmədən otursam qul azad etmiş oluram. Oluramsa bu qul necə başa düşüm? Yəni o vaxt qul azad edirlər. Qulu azad edən savabı insan qazanmış olur. Yəni qulları azad etmək, köləlikdən çıxartmaq, sahibindən alıb insan artıq azad olur. Yəni insanı azadlığa çıxartmağın savabı böyükdür. Yəni elə bir ki insan bu zikirləri etməklə artıq o savabı qazanır. Elə bir ki qul azad etmişdir. Sual verilir ki, əsəbləşib and içərkən yerinə yetirməzsən, kəffarəsi nədir? Əgər gələcək üçün and içmisənsə, falan şeyi etməyəcəksən, deməyəcəksən, yeməyəcəksən, yəni belə gələcək üçün and içsən, sonra yerinə yetirmədinsə, gərək kəffarəsini verəsən ki, yəni 10 kasıbı yedizmə, yaxud qeyindirmə. Əgər sən and içdiyin zaman inşallah desəydin, yəni boynuna kəffarə düşməzdi, hətta pozsan belə boynuna kəffarə düşməzdi. Məsələn, desən ki, vallahi sabah falan yerə getməyəcəm inşallah. Getdinsə üzərinə kəffarə düşmür. Amma inşallah demədən desən, onda getməsən və yaxud da getsən, yəni yerinə yetirməsən üzərinə kəffarə düşür. 10 kasıbı yedizdirmək və yaxud geyindirmək və yaxud qulu azad etmək və bunlardan birinə gücün çatmadığın zaman 3 gün oruç tutmaq. Orqan nəql etmək olar mı? Əsl odur ki, yox. O orqan nəql etmək. Çünki orqan bizim deyil, ona görə onu vermək də əmanətdir. Yəni, əmanət yəni bizim deyil. Amma yenə xüsusi bir məsələ baş verərsə, yenə soruşularaq, alimlərə yönələrək yəni, cavab almaq olar. Amma ümumi qayda olaraq odur ki, yəni bu orqanlar bizim deyil, əmanətdir. Əmanətin də haqqı odur ki, ona toxunulmamalıdır. Sual verilir ki, mən zikr edəndə qələmlə dəftərə balaca xətlər edirəm ki, hamısını 100 dəfə olsun deyə. Belə olar mı, yoxsa bidətdə? Yəni, belə bidətə çevrilə bilər. Ona görə zikri barmaqla etmək gəlmişdir. Yəni, barmaqla etmək müstəhəbdir, sünnədir. Əgər unudursan, yaddaşın yoxdursa, yaşlı insanlar üçün yəni, alimlər təsbihin icazəli olmasını deyirlər. Yəni, onlar üçün istisnadır. Amma yəni, cavanlar üçün yəni, sağ əlin barmaqları ilə etməlidirlər. Sual verilir ki, mən ərəb dili ilə yanaşı ingilis və rus dillərini də öyrənirəm. İnşallah bunda məqsədim təkcə öz dilimdə deyil, digər dillər dəvət aparmaqdır. Bu ixlasdır. Əlbəttə, yaxşı niyyətdir. Amma çalış ki, yəni, yaxşı öyrənəsən. Çünki bəzən insan belə çox öyrənəndə və heç birini yaxşı öyrənmir və sonra bir nəticə olmur. Və ona görə deyilir ki, insan
Yani çox şey öyrənməkdənsə bir şeyi daha yaxşı, yani çox şey yarımçıq öyrənməkdənsə bir şeyi daha yaxşı öyrənməsi daha üstündür, daha yaxşıdır. Bununla kifayətlənir. Allah Teala eşidib yaxşısına tabi olanlardan etsin. Ve sallallahu ala nebine Muhammed ve ala alihi ve sahbihi ve sellem.